14. əsrdə oranı o tikdirib. Ancaq Noxanın kəndini Hasan yaranımı, nə vaxt yaranını xəbər verən yox. Deyib, onda buna bir dənə nişan vuracağım, yalandan bir də bir adamın üzünə durmasın. Gətirib onun da qulağını da kəsib, burnunu da kəsib. Onqaça bağları deyiblər, qızıllı bağları deyiblər, şorqrav bağları, şıxı bulağı. Toy da hindiki toylar kimi yox. Düşərdilər qaflardan palaz, yorğan yığardılar, taxta şalman toyxana qurar. Mehdi Hüseynzadə kimi qəhrəmanlar yetişdirib. Onun kənddə birinci dəfə, mənim yadımdadır, 58-ci ildə kino çıxanda onu demişdilər ki, bacılarından iki dənə başçısı var, birinə də Hürriyyəli, birinə də Bükə xanım. Nə istəyəsi bizdən qardaşdırıcı? Dava vaxtı da bu şorun Noxanın kəndinə bir də dənizin böyük köməkliyi olub. Ancaq saat 11-də türmədə olarsa, gedib toya yola verib, oğlunu da aparıb. Bir il onun üçün yas saxlarlar. İldən sonra indi qovmi qardaşı xirə yaxardı, toya gedərdi bələnçi ilə cavanlara. Qocalar deyər, siz gedin, biz elə gözləyəcəyik bələnçi ilə. Ətləri qoyurlar, döyürlər qiyməkeş ilə. Toy yasını gətirib o qadınların hərəsinin başından bir dənə sar qətvə xələt salırdı. Mütəncəm deyiblər. Balığı onu yarırdılar, içinə şabalı, turşu, kişmiş. Mən Səfərov Qıdeşbala Həsənoğlu 1940-cı ildə Noxan kəndində anadan olmuşam. 1947-ci ildə məktəbi gedmişəm, 1958-ci ildə məktəbi bitirmişəm. Sonra da Azərbaycan kənd təsərrüfatının üstünə Gəncədə daxil olub, zootexnik fakültəsini bitirmişəm, zootexnik ixtisası almışam. Uşaq yaşlarımla, babamla Noxanda əkin biçərdilər. Gedmişəm əkin biçməyə. 1954-cü ildə əmək hesabçasında adım gedib təsərrüfat işçi kimi. O vaxtlarda əkini əllə biçərdilər. Noxanı kəndidə o vaxtda olan torpaqlar, bütün bu Noxanı, bütün Abşeron kəndlərinin heç birində bu qədər torpaq olmayıb. Ancaq Noxanının torpağı çox olub. Noxanda olan kənd təsərrüfatı işçilər o vaxtı ancaq bağçılıq, heyvandarlıq və qoyunçılıqla məşğul olublar, əkinçiliklə, üzümçiliklə. Hə, Noxanın torpaqları bütün sonra Sovet hökuməti gələndən sonra bölünüb saraya, Qobuya, Masazura, Düzdəyə, hər yerə paylanıb, Noxan üçün də müəyyən qədər torpaq sahəsi alıb. Noxanı da köhnə kəndlərdən biridir. Noxanın Hasan yaranlığından xəbər verən yoxdur. Hasan yaranıb. Noxanı kəndini də tarixini bilən yox ki, Sancı ildə yararım, ancaq aşağıda köhnə meçid vardı, ora uçulub dağılıb, indi arxiv kimi gözlənilir. Ora Şah Süleyman yazılıb üstünə ki, 14-cü əsrdə oranı o tikdirib. Ancaq Noxanın kəndini Hasan yararım, nə vaxt yararım, xəbər verən yoxdur. Deyirlər ki, aşağıda keçmişdə kənd olub Siyan kəndi. Ora zəlzələ nəticəsində dağılıb, gəlib burada cəmaat məskən salıb, yaşayıblar. Noxanı kəndi keçmişdə yaxşı yiğitlər, ziyalılar, yaxşı oğlanlar yetişdirib. Məmmədəmin Rəsulzadə Noxanını yetirməsidir, Lütfizadə, Əzim Əzimzadə, Şixəli Qurbanov, Süleyman Rüstəm Noxanı kəndini getirmələridir. Sonra da bu yandan da avtoritetləri olub Mirzabala, Əhməd, Bəxtiyar, Dadaş, Noxanın kəndinin adını yüksəldən bunlar olub. Noxanı kəndində də keçmişdə də, indi də yaxşı igidlər, oğullar, ziyalılar çıxıblar. O cümlədən biri də Hacı Rıza olub. Onun haqqında hekayət də var. Hacı Rıza da keçmişdə cavan yaşından onun düşmənləri olub yalandan üzünə durublar ki, mən gördüm bir adamı üzünə durdurublar, onun ki, Abbas adlı adamı. Mən gördüm ki, Hacı Rıza filan kəsi vırdı, öldürdü. Buna 10 il katoğu sürgün əliyiblər gedib. Sonra bu sürgündən qaçıb gəlib bizdə şor qırağı deyilən bağlarda işləyəndə qurban atdı kişi ilə, kətdən gediblər ki, yoldaş. Bir də çörək yiyəndə görüb ki, qurban, bunun abasının dili tutuldu. Baxıb görüb ki, Hacı Rıza ailəli əlində 10 metrə qalıb bunları çatmağa. Hacı Rıza gəlib
Yumunu öldüreceğim, benim yüzüme durup da gitmişim böyle. Bu kurban diye bana sana kurban oğlum. Öldürme bunu, gidip sonra böylelerden sonra benim üstüme düşerim. Deyip onda buna bir daha nişan vuracağım, yalandan bir de bir adamın yüzüne durmasın. Getirip onun da kulağını da kesip, burnunu da kesip. Onun için deyip ki koy dağ olsun, bir de yalandan başka adamın yüzüne biri durmasın. Yakşı bağlar yolum, aşağı bağlar, yukarı bağlar. Ongaça bağları deyipler, kızıllı bağları deyipler, şorgrav bağları, şıkı bulağı, bunların yakşı bağları yolu bu. Sahələri çox olub. Vətəyə olub burada. Vətəyədə balıq tutardılar. Keçmişdə mənim yadıma gəlir. O qədər balıq olar ki, burada onu yığmaq olmur. Lafas deyərlər. Rusiyyətdən qadınlar gələrdi. Daşıyardılar onu xərəklə tökərdilər. Balıqları duzdardılar, qurudardılar. Satardılar sonra hökumət bələncinə. Noxanın keçmişdə hindiki kim yox. Yaxşı toy adətləri olub. Məsləhət elərdilər. Qovmi, qardaşı, dostu, tanışı çağırardılar. Paketləri qoyardılar ortağa. Yemək yiyiləndən sonra hər kəsən gücünə baxardı. 10 dana, 5 dana, 20 dana paket götürərdi. Saraya, corata, başlağıya, hərəsi paylanardı. Kimin dost yaşlası vardı, toya dəvət elərdi. Toy da hindiki toylar kimi yox. Düşərdilər qaflardan palaz, yorğan yığardılar, taxta, şalman, toyxana qurardılar. Gətirərdilərdi, bütün kətlər gələrdi bu toyda. Yaxşı xanəndələrə qulaq asardı bizim kəndimiz. Muğamatpərəstdir, qonaqsevərdir, hər bariyə. Qonaqların zəqası yerinə yetirilməsəydi, sərpaylar olardı. Əmirqulu kişi, Sultan, Həsən Ağa, belə atlı sərpaylar olardı. Qonaqların zəqası yerinə yetməsəydi, bir dənə kənd adamına icazə verilməzdi. Ya oynasın, ya məsəlsin, bir hərəkət eləsin. Sonra bizim kəndimizdən Mehdi Hüseynzadə kimi qəhrəmanlar yetişdirib. Onun kənddə birinci dəfə, mənim yadımdadır, 58-ci ildə kino çıxanda onu demişlər ki, bazılarına iki dənə başçısı var, birinin adı Hürriyyət, birinin adı Bikək xanım. Nə istəyəsi bizdən qardaşlığınıza görə deyib, heç nə istəmirik. Onda Noxandan Binəqədiyə gedmək qeyri zulümdür, palçıqdır. Demiş, bir daha biz üçün qardaşımın xatirinə sən Noxanıya yol çəkin. O asfalt yolunda Sabit Orucu çəkdirib. O vaxtı Xalq Təsərrüfat Şurasının sədri idi, sonra olub SSR Qaz Sənayə Naziri. Onun xatirinə, Mehdinin xatirinə bu asfalt yol Mehdiyə görə bizim kəndimiz çəkilib. Şeyx Əliyağa Süleymanzadə Zaqafqaya üzrəyə şeyx olub. 30 il, 40 il o şeyxlik əliyib. Özə təmiz şeyx olub, təmiz. İmam kimi olub, söhbətindən nur yağıb onun. Kəndin də meclisləri olub. O vaxtlarda meclisdə ancaq axşamlar olardı. Axşama vədə verərdilər, çağırırlar adamları. Çünki heyvanatların hamısı kənd təsərrüfatçısıdır. Qoyunu, qusunu, heyvanını sərsaman əliyəndən sonra gələrdilər meclisə axşam. Xureylərin yiyərdilər, başlardılar yasın, salvat qutarırlar sonra söhbətə. Keçmişlərdən qoca kişiləri, indi kim cavanlar yox. 50, 60, 80 yaşında kişilər. Söhbət edərdilər, su çayları içib, dağılışıb gedərdilər. Ölü yəsin yanında, ölü öləndə də 40 gün qohum qardaş hamısı gecə gündüz gecələr yığışardılar ki, ölünün qohum qardaşı fikirələnməsi, yanında olardılar, söhbət elərdilər. Belə adətlərimiz olub bizim Noxanın kəndinin. 40 gün olar üçün ölüyə görə yas saxlardılar, üstünü örtərdilər. 40 gün çalmaq, oxumaq, qohumu qardaşı da birdən toya da yetməzdi. 40 gün, 50 gün. Nədir? Bir il olsun yas saxlardılar. İldən sonra indi qovmi qardaşı xirə yaxardı, toya gedərdi bələnçi ilə cavanlara. Qocalar deyər, siz gedin, biz elə gözləyəcəyik bələnçi ilə. Bizim kəndimizdə Mirzəbalı olub, yaxşı cahil olub. O bir adamı öldürüb, Noxanları söydüyünə görə cavan yaşında bir adamı öldürüb, o da avtoritet olub, rotu olub, həmşəri olub. Ona iş veriblər gedib türmədə, onun türmə yoldaşı olub. Onu bıraxıblar gedib toy eləyib, gətirib bir dənə paket verib Mirzəbalıya türmədə. Mirzəbalı da paketi götürüb gedib rəisi yanına, türmənin rəisinin yanına ki, mənə toya dəvət eləyiblər. Deyib, maşını da verib ona, deyib gedginən, ancaq saat 11-də türmədə olarsan. Gedib toya yola verib, oğlunu da aparıb. Toyda
Türmesin ne kadar toyda kureyi pişirip o böyle türmesin pişirip yığılı maşınlara saat 11.00'da Mirza Bala türmenin kapısında olup. Böyle de cahiller olup, geçmişte inam olup insanlara, lotlara, hindiklere yok, hindikler kim yok, geçmiştekiler kimi. Bizim kentimizde Nohan kenti hindi de geçmişte de konakperver olup, yoldan geçen gece görse biri yoldan geçir, çağıracak ki gel veya konak ol, bırakmayacak gitmeye. Belençin'e kent olup, Nohan'ın kentinin adını yaradan geçmiş kişiler, yakışı cahiller olup, ona da Nohan'ın kenti başı kentlerinden seçilir, adı da ki her yerde deyilir. Bizim kentimize hanendeler gelirdi. O vakit Əbülfəth Əliyev, Xan Şuşinski, Sara Qədimov, Muhammed Seven olublar. Bütün de okuyanlar hepsi Noxanı kent, hara geçsin Noxanı kentine, ha ulan Muhammed Perestu. Yaxşı çalanlar, okuyanlar bizim kentte həmiş olublar. Hindi de var elə, hindi de Muhammed Ağa Xan olub, Allah rahmet eləsin. Sonra Teyyub Aslanov, şimdi düşenlerden de getirirler. Kim olur? Muhammed Seven kenti, musiqi şünasdır. Bizim kentin sənətkarı Hacı Həmidoğlu, Kral Neçalan bizim kentden çıkıp hal-hazırda sağdır. Allah ona şəfa versin, xəstədir. Meyxanıda deyip sadece Noxanlı, Tərlan Noxanlı oradandır. Keçmişde El Zaman olub. Həm Pəlvan olub, həm de Vahidlə söz deyən olub. El Zaman. Həm pəlvan olub, həm də Vahid Əliyağa Vahidlə toylara gedib, meyxana deyib Bələnçinə. Duzları yığırdılar buradan Noxanı kəndi, saray, masazır, yığırdılar, kütdürdülər, ora maşınlar gəlirdi, kənd uşaqları. Vururlar zəm asfaltlara, gedirlər qobiya, nədir, qubiya, xaçmaza, dövəsiyə, satırlıları dəyişdirirdilər, almaya, almaya, yapılı 50 köpüyə satırdılar, onlar da eyvanları çalırdı onu. Duzu pendirəzədə istifadə edirdilər. Dava vaxtı da bu şorun Noxanı kəndinə bir də dənizin böyük köməkliyi olub. Duzu yığıblar qadınlar burada dallarında aparıblar, o vaxt maşın olmayıb. Piyada buradan şəhərdən bankı ilə duzu satıblar acıdıq vaxtı 45-ci dava elində. Balığı da dallarında, yaş balığı onda bol olub. Atıblar dallarına, qadınlar aparıb şəhərdə çörəyə, xarçə dəyişdirib götürüb gəliblər. Kadınlar da zahmetkeş olub, elleri müharibədə olub, özleri de burada balalarını dolandırmadan ötürü zahmetə qaçıb, belə hərəkətlər, işler görürlər. Keçmişdə yaxşı yeməklər olurdu, mesela bozbaş, indiki kim bozbaş yok, keçmişdə kəntə 10 metr, 100 metr öyə qalmış, iyi vururdu damı, indiki kim yok. Onu yaxşı pişirən kadınlar vardı, indiki kim yok, maşında çekmirlər. Toy olanda, mesela 20 tane kadın herkesin ellerinde et baltası, tahtalarını götürüp gelirdiler. Etleri koyurlar, döyürler kıymet keşiyle. Toy yiyesi getirip o kadınların herasını baştan bir tane sarı qətvə xələt salırdı. Sarı qətvə deyirlər ona, kırmızıdır yaylıq. Sarılar başlarına, eti döyürlər. Sonra da ki, xurey pişirəm vardı, noğadı, məmlinəm, seyriniz arvad, yeter arvad. Bunlar pişirən bozbaşı heç yerdə pişirmirlər. Ona görə xureyləri ancaq bu adamlar pişirdi. Bunların da əl altıları olurdu. Ona deyirdi bələnçinə ləb, buna göstəriş verirdi. Sonra da ki, xureyin dadından doymaq olmayırdı. İndi bozbaş olub, küftə bozbaş, parça bozbaş, aş, dolma, kələm dolması, indiki kələm dolması nə yox, şabalıtla, doşabla, şirini ilə, nəzətindən doymaq olmurdu. Mütəncəm deyiblər. Balığı onu yarırdılar. İçinə şabalı, turşu, kişmiş doğrayırdılar xırda-xırda, qoyurdular onu soğanla, qoyurdu. Balığın içinə qoyurdu onu parça-parça. Pişirdi onun nəzətindən doymaq olmurdu. İndi onu pişirən qadınlar yoxdur. İsfahan albası deyirlər, biz suan albası deyirik. Onu səmənidir, qoyurdular. Səməni yüyənəndən sonra onun suyunu çalırdılar. Suyuna xəmir yuğururdular. Suyun albası görmüşsən? Hayır, sağ ol. Ona qoz, indiki kimi yox, qoz zat vururdular. 7 saatdə pişir o. Gecə tuvalarda, palım deyirdilər, onu da ocaqda pişirirdilər belə. Qobav qoşu eşidəndə filan gəz halva çalır, gedib baca vardı onda təndirxana bacaları. Bələnçinə damın üstündə popaq salladırlar ora. Onun üçün bir də bilirlər ki
yeşe suan alması deyirlər, nənə qurbanı deyirlər. Çağırırlar, qoyurlar, iki tane, üç tane papağan çekirdi. Ha, belə adət edirlər. Noruz bayramında, indiki Noruz bayramı kimi yox. Üç ay kalmış yumurta döyüşdürürlər. Cahillər, cavan uşaqlar yumurta yığırdılar öylərdə, gedib arırlar. Xası yumurta bərk döyüb, məsələn 50 köpüydü, vərid bir maçı müməz saxla. Əlirdi 10-dan 15 tane yumurta sındırırdı, döyüşdürürdülər. Bir Noruz bayramında maşal deyirdilər, indiki maşal kim yox. Qoyurdular bir həftə onun ödə, salar kağıtçına, opurdu canına. Sonra Noruz bayramının akşamında götürürdülər, yandırırdılar onu. Maşal maşal qıyıp uşaqlar tollayırdı göyə. Şurada tongalı qarırdılar, üstündən tollanırdılar. Bayramlarda uşaqlar için o uşaq olmaz ki, onun əyinə taza paltar gerek giyinsin, ayakkabı. Ucuzu da olsa taza paltar giyinsin ki, bu bayramda uşaqların geri əynində taza paltar olsun. Aş çəkərdilər, bütün qovumlara geri aş paylanıydı. İndi iki kim yox, mesela qovumun kəntin o başındadır. Buradan verəcəksən, apar ver ona nə var? Sən də sövünə sövünə gedirsən ki, burada yumurta verəcək mənə. Uşaqlıq dövrücək. Bütün oba qoşu, ancaq qovumlara aş göndərdin. O sənə, sən ona. Bütün nisi 30'lu 40'lu qovumun var, hamısına bu adetlerdir bunlar, onu deyirəm. Sonra da indiki toylar kim yoksa bey geldi orada, hamamdan gidip beyi getirdiler, bizde hamam var. Yıxışırdı oba qoşu, dostlar ile gedirdi beyi yaparlar, hamama çimdirirdiler, hazırlardılar, buradan çalanlar gedirdi onları, vurhayla, hurrayla götürüp gəlirdiler öyüye. Öyüde de qovumu, kardeşi, anası, başçısı, bibisi oynardı kabağında beyin. Belənçinə adətlərimiz olub bizim. Toya qalmış eşeklə düşürdülər qapılara, uzun qulaqla. Onu da hər adam yox, hörmətli olanlara ki, hər adama palaz vermirdilər. Palaz, yorğan yığıb gətirirdilər, qoyur, o vaxt indiki kimi döy, çadır olsun. Yığırdılar toyxananın ortasına, qonaq gələndə altına yorğan döşək salırdılar. Kimin dostu vardı, məsələn, Fatmaydan gəlib. Dostunun xətirinə gətirdi o vaxtlarda, məsələn, qoğun kəsirdi, qarpız kəsirdi hörmət mənasında. Onlar da bir fallayırdılar dostlarına, tanışlarına o qarpızı hörmət mənasında. İndiki gənclərə arzulayıram ki, ancaq düzlüklə, təmizliklə məşğul olsunlar. Mənim məsələn, nəvələrim var, hamısı oxumuşdular. İnstitut qutaranı var, texnikum qutaranı var. Mənim nəvələrimin hamısı savadlıdırlar. Necə özüm, uşaqlarım dələnciyinə, zəhmətlə alışan yemək təmiz yeməkdir. Ancaq haramla yemək mənasız yeməkdir. Ona görə cavanlara arzu edirəm ki, həmişə xoşbaxt olmağı ötürü düz yoluna geçsinlər, düzlüyə əməl eləsinlər, təmiz olsunlar. Keçmişdən düşün mü böyle 100 il, 80 il yaşayırlar, hamısı təmizlikdən, xeyrxahlıqdan, hörmətdən, bələnçinə cahillər olub, kişilər olub, hörmət əliblər bir-birinə, obasına, qorçusuna, kəndinə, elinə, obasına. Arzum odur ki, indiki cavanlarda bütün yaşlı nəsilə hörmət eləsinlər. Murad da ki, sənə böyük hörmətim var, gəldim, mənə də yad elədim. Mənim bu sözlərimi də ki, cəmaat qoy eşitsin, hamısının nümunədir bu.